xalq yaradıcılığı. Bulaq. Qonaqlı qaralı, çal çağırlı, sazlı sözlü, nur üzlü istəhlilər. Bu yaz havalı axşamda xoş gördük hər birinizi. Tanrı ürəyinizə görə versin. Qapılarınızdan ozan səsi, şadlıq səsi gəlsin. Ocağınız gür yansın. Niyyətiniz başa varsın. Üzümüzə gələn baharın sayası düşsün hamınıza. İnşallah. Salam olsun bizi eşidənlərə. İşindən, gücündən vaxt eləyib bulaq başına yığışanlara. Axşamınız xeyirli, əhvalınız xoş olsun. İlıq nəfəsli, turna səsli baharımızın qədəmləri mübarək. Mübarək. Hə, istəylilər, gözünüz aydın olsun. Bozara gələn boz ay, yazın gəlişindən duyuq düşən kimi çovğununu, dumanını, çiskinini, dəli küləyini də qabağına qatıb yola hazırlaşır. Necə deyərlər, yolçu yolda gərək. Hə, xainlik eləmək istədi, bacarmadı. Çalışdı, çərşənbə tonqallarını söndürə bilmədi. Novruz şadyanalığına qənim kəsilənmədi. Yamanlığı, atılıb düşməyi özünə qaldı. İndi də musmurığını sallayıb yol istədi. Boz ay hələ ötən ayın 20-sindən yurdumuza haykü ilə gəlib. Bu dövr kiçikçilərin əl-ayağını yığışdırdığı vaxtdan yazın ilk gününə qədər olan müddətdir. Boz ayın son günlərini yaşayırıq istəylilər. Bu ay el arasında həm də Alaçalpoy adı ilə tanınır. Bərəkallah, gör nə qədər adı var bu boz ayın. Ona bu cür adlar verilməsi yəqin ki, havanın buludlu, yağışlı, küləkli, hərdən də günəşli, dəyişkən keçməsi ilə bağlıdır. Adı birdimi, ikidimi sağ olmuş. El arasında həm də Ağlar Gülər adlanan bu ayda bir gündə hava neçə dəfə dəyişər, neçə dəfə bozarar, qızarar. Kiçik çillə ilə Novruz arasındakı həmən bu boz ay həm də qışın əlini yaza çatdıran aydır. El arasında bu aya bayram ayı da deyərlər. Bir əli kiçik çillənin ətəyində, bir əli də Novruzun. Bu əli də siz bilən kim çatdırar Novruza? Əlbəttə ilaxır çərşənbə. Hə, istəylilər, boz ayın üzünü ağardan, həm də onun payına düşən çərşənbələrdir. Üçünü yola salmışıq, qalıb dördüncüsü, ilaxır çərşənbə. Yəni bir çərşənbə tonqalımız da hələ qalıb. İlaxır çərşənbədə də ağırlığım, uğurluğum tonqalda yansın deyib uşaqlar alovun üstündən atlanar. Fişəng əvəzi düzəltdikləri lopanı göyə atarlar. Səmanı atəşfəşanlığa qərq edərlər. Kosa ilə keçəlin yolunu gözləyərlər. Bir ağızdan oxuyarlar. Ay kosa gəlsənə, gəlib salam versənə, çömçəni doldursana, kosanı yola salsana. Hə, laf uşaqlığım yadıma düşdü. Şükürlər olsun, bayram adətlərimiz boldur. Bundan başqa da gözəl adətlərə əməl olunur. Və bütün bu təmtəraqlı şadyanalıqlar əlbəttə baharın şəninədir. Hə, bahara nə qalıb ki? Yavaş-yavaş qapının ağzını kəsdirib, ilaxır çərşənbəni də yola salaq. Özü getsə də alovunun Novruz tonqalına ötürəcək. Ondan sonra tonqallarımız daha da gür yanacaq. Qara zurnanın zili, nağaranın güppa-güpü ərşə qalxacaq. Boz ayın qoparağını elə götürəcək ki, elə bil heç belə ay olmayıb. Biz deməkləndi masaq olmuş. Gedən gününə qədər xislətini gizlətməz. Biraz çərşənbələr üzünü ağardar. Amma yenə bozara hikkəsini, şıltaqlığını əsirgəməz. Gah qarriyar, gah küləhliyər, birdən də özünü dəli oğlanlığa vurar. Aləmi bir-birinə elə qatar ki, elə bilərsən qışın oğlan çağıdır.
Qədimdən üzü bəri dədə-babalarımız boz ayı ilin, fəslin ən çılğın, ərkəsöyün çağı adlandırıblar. İxtiyar yaşlılar boz aydan çıxdıqsa, bil ki bizə ölüm yoxdur deyə ümidlənərdilər. Hə, mart çıxdı, dərd çıxdı da, elə bu səbəbdən deyilib. Ulularımız bir də onu deyiblər ki, özünü qarlı şaxtalı qışdan yox, bax bu boz aydan qoru. Çıxartdığı həngamələrə baxmayaraq boz aya el arasında puçur açan ayda deyərlər. Külək əsməyinlə ağacları yuxudan oyadar. Üst başının qarını çırpar, puçurlarını açar. Onlara yazdan xəbər verər. Hayküylü olsa da boz ay el arasında həm də döl ayı sayılır. Ata-babalarımız nahaq yerə deməyiblər. Döl düşdü, bərəkətdən göl düşdü. Bir də belə vaxtda deyərlər ki, quzuların səsindən qış səksənər, köynək-köynək ət tökər. Dölün bərəkətli keçməsi ilə bağlı ayinlər, mərasimlər keçirilər. Qohum qonşulara bulama payı göndərərlər. Döl vaxtı evin ayağı sayalı, ağsaqqalı, ağbirçəyi qoçun belinə oğlan uşağı mindirib sürünün içinə buraxarlar. Onların fikrincə onda quzunun erkəyi çox olar. Mərasimdə hamı bir-birinə göz aydınlığı verər, xeyir-bərəkət diləyər, sayaçı nəğmələr oxuyarlar. Qoyunun yüzü gəlir, dolanır düzü gəlir. Çobanın qucağında bircə cüt quzu gəlir. Qoyunlar quzulayanda uşaqların üzü gülər. Bulanması son beşiyin olar. Evdən eşikdən süd qoxusu gələr. El atı əhli dələmənin, yağın, pendirin, ətin bol olmasını arzulayar. Beləcə istəklilər hərə öz işindən zövq alar. Baharın gəlişi ilə həyat yenidən canlanar. Eldə obada bir qələbəlik başlar, təbiət oyanar. Özü ilə bir qoynunda nə varsa hamısını oyadar. Qış yuxusu nə qədər ağır olsa da, yazın ilıq, təravətli havası mürgü vuranların üzünə əsər, yuxularını qaçırar. Bir də payızda isti ölkələrə köçən quşlar yazın gəlişini duyar. Qürbətlə vidalaşıb, qanadlarını çırpa-çırpa doğma ilə dönər. Qonduqları budaqlara sarılar. Ötən ildən qalan yuvalarına əl gəzdirərlər. Bənədə ay sağ olmuş. Qürbət təkcə insanları mı darıxdırır? Qəlbini göynədər. Yox, həm də quşların gözünü yolda qoyar. Çox keçməz qaranquşlar, leyləklər qanadlarını yurda tuşlar. Bu dönüşdən həm də sərçələrin yalqızlığına son qoyular. Cikkiltiləri bağ-bağatı başına götürər. Yaz günləri gedənləri qaytarar. Uzaq yolu yaxın eləyər. Qəribliyin daşını atan durnaların baharı salamlayan qaqqıltısı göylərin gözündən yayınmaz. Günəş onların qanadlarına qızılı zər çəkər. İnsanlar evdən çölə tələsər. Qız gəlinlər əl-ayağa düşər. Bir yerə yığışıb, bıça-bıçla ürəklərini boşaldar. Təbiətə naz qatarlar. Canla başla bayram adətlərinə qoşular. Əllərində yaşıl-yaşıl səməni tutar. Nəğmə oxuyarlar. Sıra-sıra qızlar gedər, sıra-sıra nazlar gedər. Səməni, ay səməni, hər yaz yada sal məni. Səməni, saxla məni, ildə göyərdərəm səni. Qız gəlinin ayağı yaza düşər. Günəşin ilıq şəfəqləri evlərə dolar. Ağsaqqalları, ağbirçəkləri çölə qovar. Qışın ağırlığını, uğurluğunu canlarından çıxarar.
Onlar da eləmə tənbəlliyi, cavanların yaz şənliyinə qoşular. Qol qaldırarlar, qollarının uyuşuğu açılar. Ayaq vurarlar, ayaqlarının uyuşuğu açılar. Bu günlərdə torpaq oyanar, ağaclar tumurcuqlayar, evdə, eşikdə təmizlik işləri görülər. Təbiətlə insanlar arasında bağlılıq güclənər. Ululardan qalan mərasimlər, adətlər yerinə yetirilər. Adətlər, inanclar, oyunlar birdimi, ikidimi ay sağ olmuş. Hər fəslin özünə görə el-oba bilgiləri var. Amma qışınki, yazınki bir ayrıdır. Təkcə bir çillənin, yaxud bir çərşənbənin ətrafında nə qədər maraqlı adət-ənənələr cəmləşib. Bulaq dədənin boğçası belə xalq bilgiləri ilə doludur. Şükürlər olsun. Bu yöndə söhbətimizi bir verilişə sığdıra bilməsək də, yeri gəldikcə yazın pişvazına qaydacağıq hissəylilər. Yazın gəlişindən təkcə insanların yox, qış uzunu, qoynu boş qalan dağların eyni açılar, ətəklərindən qatı duman çəkilər. Əvəzində nazik gəlin örpəyinə bənzər, yaz dumanında xoşallanar. Həsrətlə qoynunda cərgələnən sürünü, naxırı gözlər, çoban bayatısını eşitməyə tələsər. Aşıq Abbas demiş, duman gəl get bu dağlardan, bahar gəldi, qar ələnməz. Qoç Koroğlunun Çənli beldən səsi gələr. Yaz olsun, ərisin dağların qarı, gözümə görünsün qardaşım dağlar. Misri qılınc oynar alqan içində, düşər səndə qatı savaşım dağlar. Əziz eşidənlər, beləcə yazın gəlişi ellərdə, obalarda toy düyün olar. Bayram süfrəsi açılar. Elə belə deyilməyib ki, kim bayramı necə qarşılasa, il boyu eləcə də yaşayacaq. Elə o naz-nemətdən də gözəl bir xonça tutular. Şamlar, rəngli yumurtalar, innab, iydə, qovurğa, səməni, cürbəcür şirnilər xonçuya ayrıca yaraşıq verər. Yan yörəsindəki uşaqların da sevinci, gülüşü bu busata bir ayrı gözəllik qatar. Elə belə deməyiblər ki, ay uşaq, innaba dəymə, bayramındır. İydəyə, şama dəymə, bayramındır. Yumurtaya dəymə, bayramındır. Bahardan əziz qonağımı var. Odur ki, imkan qədər bayram süfrəsinin bolluğuna çalışarlar. Süfrəniz bərəkətli olsun istəklilər. Amin. Bahar da heç kimə borçlu qalmaz. Lap elə süfrəsi zəif olanın da qəlbini qırmaz. İşlərini avant, ruzusunu bol eləyər. Hər kəs çatışmayan nemətinin əvəzinə ürəyini qoyar, təbəssümünü səpələr süfrəyə. Qışdan çıxan el-oba kiçikdən böyüyə uşaq kimi sevinər. Aşıq sazı sinəsinə basar, yazın eşqinə çalıb oxuyar, adamların üzü gülər, könlü açılar. Türk el ozanı, gözəl şeirlər qoşanı, Qaraca oğlanın yaz ətri gələn, gül çiçək qoxuyan qaraylısı burdaca yerinə düşər. Şükür olsun o Xudaya, yenicə yazlar da gəlir. Muştuluq sənə söyüdlər, kölgənə qızlar da gəlir. Gəlir bir bölük göyçəklər, ağ üstə qara bir çəklər. Bağçada əlvan çiçəklər, dərməyə qızlar da gəlir. Gəlir bir bölük gözəllər, ağ üzə inci düzəllər, bağçada əlvan xəzəllər, döşənin güllər də gəlir. Gəlir yatmalı çağlar, gül reyhan qonçalı bağlar, qarşıdakı qarlı dağlar, yol verin, ellər də gəlir. Qaraca oğlan diləydilər, yaylıq alıb gözün silər, kafirdən qalma körpülər, bərk durun, sellər də gəlir.
Çörəyi torpaqdan çıxanlar göyə baxıb günəşi görərlər. Yerə baxıb torpağı. Yerə də göyə də şükür eləyərlər. Varlığına min şükür Tanrım, təknəmiz dolacaq deyərlər. Hələ bu harasıdır? İşi gücü tamamlayıb süfrə başına yığışarlar. Küsənləri barışdırarlar. Həsrətə od vurarlar. Az da olsa bölgələrimizdə qalıb hələ. Atlar yəhərlənər, ərənlər yarışar. Qış boyu çapılmayan atların nal səsi yollara yayılar. Kəhərin sinəsindən buğ qalxar. Başını göyə qaldırıb ürək dolusu kişniyər. Qalib gələnə nəmər verərlər. Şadyanalıq baş alıb gedər. Vur çatlasın başlayar. Nə başlar? Nə başlayar? Bu arada qara zurna, yastı balaban bir-birinə aman verməz. Divardan asılan saz uşaq kimi çığırar. Özünü ozanın qucağına atar. Aşığın qışdan bəri dolu olan ürəyi yerə göyə sığmaz. Fəğan eyləyər. Koroğlu sayağı nərə çəkər. Çaylar kimi çağlayıb coşar. Təzənənin telə çırpılmağı ilə simlərin qırışığı açılar. Zəngülə dalınca səslənər. Zil bəmə qarışar, bəm zilə. Baharın adına layiq gözəlləmələr oxunar. Ozanın səsi el-obanı başına götürər. Köç gözləyən dağların gözü yol çəkər. Ürəyi intizarla döyünər. Bu səs təkcə dövrəsinə yox, Kosadan, Köçəldən adlayıb, həm də aləmə yayılar. Durnalar göydə qanad saxlar. Kol altından boylanan bənövşənin boynu dikələr. Nərgizin ləçəkləri görünər. Budaqların çiçəyi çırtlar. Əlbəttə, sazın səsi elə belə səs deyil. Baharın simlərə çökən səsidir. Bu səsi təbiətin hər qarışı eşitməlidir. Lap elə dünyanın özü də. Beləcə aşığın haray həşirindən, sözündən, sovundan hamıya pay düşər. Ən kədərli adamın da qaşqabağı açılar, üzü gülər. Kükrəməyindən, coşub daşmağından yeri göyü lərzəyə gətirə bilmirsə, daha ona aşıqdır, ay sağ olmuş. Elə bu yerdəcə bozarqanlı Aşıq Hüseynin yaz nəfəsli, allı güllü bir gəraylı ərz eləyək qulluğunuza, aldı görək nə dedi? Bahar oldu, çiçək açdı, güllər qırmızı geyindi. Çırtma vurdum üz qanadı, xallar qırmızı geyindi. Yarım yuxudan oyandı, incidi, küstü, usandı. Barmaq buxağa dayandı, əllər qırmızı geyindi. Mailəm mina gərdana, ağ bədənə, ağ əndama. Zülfünə qoyub dıxına, tellər qırmızı geyindi. Oynatdı, qıya baxdı, könlümün evini yıxdı. Al geyimdə seyrə çıxdı, çöllər qırmızı geyindi. Söyün deyər güldən təzə, dodağı bal, dili məzə. Yar sallanıb gəldi bizə, yollar qırmızı geyindi. Yazdan danışırdıq. Adətlər, ənənələr bitmir ki, bitmir. Birdimi, beşdimi? Elə bil bu dünyada biri-birindən gözəl, biri-birindən maraqlı adətlər hamısı baharın adına yazılıb. Bahar o biri fəsillərdən ən çox seviləndir, ən çox alqışlanandır. Pis gözlərdən iraq. Həm də yaz olmasa, o biri fəsillər olarmı? Keçmişdən üzü bəri yaz bayramı hər bölgənin özünə uyğun keçirilər. Adət-ənənələrə əməl olunar. Yeni naxışlar əlavə edilər. Zaman dəyişsə də əski adətlər dəyişməz, həmişə öndə olar. İstəkillər. Bu bayramın tarixi insanın yaranış tarixi qədər qədimdir. Bəlkə elə yerlə, göylə, günəşlə yaşıddır, kim bilir. İnsana ümidsizlik gətirən, işdən, gücdən əlinin qolunu soyudan qara qış.
birdən-birə öz yerini yaza verər. Elin obanın ümidi, inamı aydınlığa çıxar. Həyat əməlli başlı təzədən başlar. Qar əriyər, torpaqdan buğ qalxar, əkinçinin gözünə işıq gələr. Heç kimə əyilməyən əkinçi qardaş torpağa əyilər. Bir xışma götürüb, səhərim sənlə açılsın, sənlə güvənc yerim deyər. Üzünü göyə tutub, yaradana şükr eləyər. Hə, yaz ağzı, torpaq qədri bilənlər qollarını çırmayıb torpaq işləri görər. Şumun bu başından girib, o başından çıxar. Torpaqdan səs gələr, öldür məni, dirildim səni. Hə, istəylilər. Bulaq dədənin boğçasında torpaq, yaz haqqında bilgilər çoxdur. Təcrübədən keçib ki, qar suyunla dənəvər-dənəvər olan torpaq yaz ağzı çox rahat şumlanar. Səpinə əlverişli olar. Daşdan, kəsəkdən rahat təmizlənər, dırmıqlanar, koldan kostan arınar, arıqdanar. Bu vaxt hərə bir işin qulpundan yapışar. Əkinçilər torpağın başına dolanar. Günəş istisini əsirgəməz, bulud yağışını. Soyuqdan donan torpağın çiçəyi çırtlar, qırışığı açılar, bağ-bağat, al-əlvan çiçəklərə bürünər. Beləcə əziz eşidənlər, görülən zəhmət itməz, əvəzində torpaq hala gələr, məhsuldarlığı artar, əkinçinin üzü gülər, illik bərəkətin təməli qoyular. Yaz öz gəlişi ilə bundan artıq neynəməlidir ki? Hə, indi deyin görək, yaz əkinçilərə şadlıq, etibarlı dost olmasaydı, bu qədər atalar sözü yaranardı mı? Yazın dumanı, çəni, doldur çuvala dəni. Yaz göyərtdi səməni, unutturdu dərd qəmi. Yazda əkməz rozunu, qış qaraldar üzünü. Yazda tərləməyən qışda titriyər. Yazda əli cibində, qışda quyu dibində. Yazda görülən işin səsi qışda çıxar. Yaz yağmuru tez keçər. Yaza çıxartdıq dananı, bəyənməz oldu ananı. Yaxşı il baharından bəlli olar. Yazda başı bişənin, qışda aşı bişər. Hə istəklər, yaza yaraşan atalar sözləri Dədə Qorqud hikmətindən su içən deyimlər. Bir də Novruza yaraşan bayatılarımız da var axı. Dəyirmanda dən oldu, kef damağı şən oldu. Novruz bayramı gəldi, gecə gündüz tən oldu. Mən aşığam üzülər, qara gözlər süzülər. Novruzun süfrəsinə 7 nemət düzülər. Qış çəkilər yaza bax, göydə süzən qaza bax. Baxdı ağlım apardı, gedən sərvinaza bax. Mən aşığam az oldu, işvə qəmzə az oldu. Şükür pərverdigara, qış qutardı, yaz oldu. Günəş nurun saçıbdı, soyuq qorxub qaçıbdı. Meşələrdə, bağlarda Novruz gülü açıbdı. Beldən açdım qəməni, suladım dağ çəməni. Novruzun nişanəsi səmənidir, səməni. Mən aşiqəm çökərlər, sındırarlar, sökərlər. Novruzda ağırlığı tonqal üstə tökərlər. Beləcə şirin bayatılardan deyə-deyə bayram süfrəsindən dada-dada ağsaqqallarımız ərənləri, enli kürək oğulları meydana çağırar. Ağbirçəklərimiz də qız gəlinləri. Qol boyun yallı gedərlər.
böyüklərin xeyir duası ilə yazın gəlişinə şadyanalıq başlar, nə başlar? Qış şələküləsini yığıb getdiyi yolda intizarla dönüb arxaya baxar. Bu büsatı görüb yazın paxıllığını çəkər. Özünü bir vaxt sassız, sözsüz, zurna balabansız, dəm dəsgahsız qarşılandığı yadına düşər. Lənət şeytana deyib, qarını, çovğununu bərk-bərk qucaqlayıb, ilim-ilim itər. Biraz da günəşin istisi nə yemisən turşulu açdı, qışı qabağına qatıb qovar, gəldiyinə də peşman eləyər. Ağacların ağ qrovu əriyib suya dönər, yerini ağ çiçəklərə verər. Az keçməz, qışdan əsər əlamət belə qalmaz. Yeganə fəsildir ki, heç kim qışın arxasınca qəribsəməz. Həm də qışdan az xatirə qalar. Uzaqbaşı isti soba, kartof dilimləri, motal şoru. Bəh! Beləcə əziz eşidənlər, ellicə baharın bərəkətini görək. Üzünüzə xeyirli yaz sabahları açılsın. Yaz ümid, inam fəslidir. Həyatın davamını, insanların yaşam ümidini öhdəsinə götürən aydır. Ümidiniz azalmasın. Bəxtiniz, yığvalınız üzünüzə gülsün. Amin. Amin. Bu yaz ətirli axşamda alqışlarımız sizinlə olsun istəklilər. Yurdumuza bahar gəlir. Qədəmləri uğurlu olsun. Hamımıza sayası düşsün. Dualarınız ofsanata yetsin. Bir görüşümüz də beləcə sona yetdi. Yaz ətirli vaxtın necə gəlib keçdiyini bilmədik. Bulaq dədəyə vaxt ayırdığınıza görə var olun. Vədə tamama yetdi əziz bulaq başına yığışanlar. Bir də 7 gün, 7 gecədən sonra Yaradanın izni ilə təzə söz sovqatı ilə yanınızdayıq inşallah. Bu yaz ətirli axşamda az da olsa könlünüzü oxşaya bildiksə, nə xoş bizə. Verilişin mətnini düzüb qoşan Xaliq Rəhimli oldu. Efir üçün ifçinliyib, urvatını artıran Gülşən xanım Səmədli. Qulluğunuza ərz eləyənlərsə biz olduq. Səidə xanım Fərhad, bir də Səməd bəy Yusif Canlı. Sağ olun, sağlıqla qalın.